yaralı illerini tuttular. Yaşlı şək baxmadan yanara da attılar. Neçə şəhidlər verdik, neçə anar verdik, neçə illər gözlədik, xocalar xocalı. Çönlümüz dərddən yaralı, gözümüz səndən aralı. Qəlbimiz düşməndən dağlı, xocalar xocalı. Gün gələr dərdimiz sona yetər, hər keçə yurduna dönər. Şəhidlərin ruhu sevinər, xocalar xocalı. Sənin uğrunda döyüşməyə hazırdır. Vətən torpağını qaytarmağa hazırdır. Düşmənə hər cəza verməyə hazırdır. Xocalar xocalı. Türklərin biz olur. Xocalını ananda. Gəlbimiz tək olur. Xocalını ananda. Yenə ekranda gedir Xocalı faciəsi. Yenə ekranda gedir Xocalı faciəsi. Yenə yerdə meyitlər, yox yanında çim səsi. O bədbəxt insanların qulağında narəsi. Xocalı, ahım göyə ucalı. Qanına gəl, tam olduğun hər uşaqlıq. Azərbaycanın bütün torpaqları erməni işğalından azad olsun. Böyük Xocalımız, o valide yerləşən gözəl şəhərimiz Azərbaycan xalqına qayıtsın. Həmçinin Şuşamız, Azərbaycanın dilbər müşəsi olan Şuşa, Zənginan, Laçın, Qubadlı, Cəbrayıl, Füzuli və s. hər biri doğma torpağımıza qarşısın və bizim özümüzün şəhərimiz olsun, bizim istirahət zonamız olsun, bizim iqtisadiyyatımızı güclənsin. Hamıza müşbətlik arzulayan və arzulayan ki, heç zaman bu fikirsiz namazdan çıxmasın, hər zaman Azərbaycan torpaqının alınması uğrunda mübarizəyə hazır olun. Ancaq bunun naminə oxuyun, bunun naminə çalışın, bunun naminə arzularınızı qurun. Sağ olun.